Bu il Növruz bayramı Ramazan ayına təsadüf edir. Milli bayramımızda ənənəvi şirniyyatlar, yüksək kalorili yeməklər bişirilir. Bəs oruç tutanların uzun müddət ac qaldıqdan sonra yağlı yeməklər, çeşitli şirniyyatlarla qidalanması düzgündürmü? Bununla bağlı endokrinoloq Lalə Alcan danışıb. Çalışmalıdır şirin karbohidrat, ümumiyyətlə bu şirin olan hər şeydən uzaq dursun. Ən çox şirin istifadə edə bilər, çörək istifadə eləsin. Əgər diabet yoxsa, çörək istifadə edə bilər. Amma, məsələn, səhər-səhər durub imsakda şirniyyat istifadə edən insanlara fikir verin, onlar hamısı deyəcəklər və mənim sözümü də təsdiqləyərlər. İradələri təbii ki, çox güclü, çünki dini inancları var onların. Onlar yeməmək üçün dirənirlər, lakin çox çətin olur onlara o iftarı gözləmək. Niyə? Çünki şirniyyatı çox qəbul etdi. İnsulin çıxdı pikə. 12 saat onu acdıracaq. 12-13 saat onu acdıracaq. O ac qalacaq. Üstəlik susuz qalacaq. Bundan əlavə, 12 saat aclıq düşünən bir insan iftarda o qədər çox yiyəcək ki, yeməməsi qədər. Baxın, heç karbohidrat istifadə etmədən səhər-səhər 2 yumurta istifadə etsinlər. Pomidor, xiyar, pendir, kərəyağı bunları istifadə etsinlər. Hətta səhər-səhər ət belə istifadə eləyə bilərlər. İmsakda ət belə istifadə eləyə bilər. Amma karbohidratlardan uzaq olarlarsa, onlar üçün oruc daha asan olacaq və iftarda yiyəcəkləri yemək az olacaq. Heç vaxt unutmamalıyıq ki, sağlam bədən və sağlam ruh üçün hər şeyin, xüsusilə də qidanın normada, həddində olmağı çox vacibdir, deyə Lalə Alcan fikrini tamamlayıb.